Salam əziz izləyicilər. Mən Fəstədirs mərkəzinin coğrafiya müəllimi Aynura Həsənova. Bu gün günəş şüalarının düşmə bucağının hesablanmasına aid məsələləri izah edəcəm. İzahı keçməmişdən öncə əlaqə nömrəmizi xatırladım. 077 598 3800. Əgər siz də dərslərə qoşulmaq istəyirsinizsə, bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. İndi isə keçək izahımıza. E, biz e, əvvəlki videoda günəş şüalarının düşmə bucağını izah etdik. İzah etdik ki, necə olur ki, günəş şüaları ilərzində fərqli bucaq altında müxtəlif yarımkürələrə düşür. İndi isə onların hesablanmasına aid məsələləri izah edəcəyik. İndi ilk növbədə qaydanı oxuyaq. Günəş şüalarının düşmə bucağının əsas olaraq yer səthinin müxtəlif dərəcədə istilik vəşi qalır. Şimal və cənub tropikləri arasında günəşin zenitdə olduğu məntəqəyə Onun şüaları 90 dərəcə bucaq altında düşür. Əgər şimal və cənub tropikləri deyilsə, bu 23.5 şimal eni və 23.5 cənub eni arasında olan ərazilərdir ki, buraya günəş şüaları 90 dərəcə bucaq altında düşür. Bu göstərici şüaların maksimum düşmə bucağı hesab olunur. 21 mart və 23 sentyabr günlərində günəş ekvatorda zenitdə olarkən, şüalar bura maksimum bucaq altında düşür buradan şimala və cənuba doğru onun şuallarının düşmə bucağı azalır. Bu halda hər iki yarımkürədə yerləşən istənilən məntəqəyə şualların düşmə bucağını hesablamak üçün aşağıdakı ifadəni yaza bilərik. Yəni b = 90 - y Burada B nəyi bildirir? B günəş şüalarının düşmə bucağı. Y isə məntəqənin yerləşdiyi coğrafi enlikdir. Həmin ifadəyə görə 21 martda Bakı şəhərinə günəş şüaları 50 dərəcə bucaq altında düşür. Nəyə görə 50 dərəcə? Yəni 90-dan çıxdıq 40 dərəcə şimal enliyini, Bakının enliyini alındacaq cavab 50 dərəcə. Martın 21-dən iyunun 23-ünə qədər günəşin zenitdə olduğu enliklər şimala tərəf hərəkət edir. 22 iyunda günəş 23.5 dərəcə şimal enliyində yerləşən şimal tropikində zenitdə olur. Bu müddət ərzində günəşin zenitdə olduğu enliklər şimala tərəf hərəkət etdikcə şimal tropik xəttindən şimalda yerləşən məntəqələrdə şualların düşmə bucağı artır və 22-də maksimum qiymətə çatır. Ona görə də isə ifadəni belə yazmaq olar. B = 90 - y - z. Burada z günəşin zenitdə olduğu coğrafi enlikdir. Məsələn 22 iyunda Bakı şəhərinə günəş şüaları maksimum qiymət olan 73.5 dərəcə bucaq altında düşür. Həmin vaxtda cənub tropik xəttindən cənubda yerləşən məntəqələrdə günəş şüaları minimum bucaq altında düşür. Günəşin zenitdə olduğu enliiklər ekvatordan nə qədər şimal hərəkət edirsə, cənub tropikindən cənubda olan məntəqələrə düşən şüaların bucağı azalmış olur. Ona görə belə yazmaq mümkündür. B = 90 - e + z Bu aydın oldusa, indi isə keçək məsələ həllərimizə. 1-ci məsələyə baxaq. 21 martda Sidney şəhərinə günəş şüasının düşmə bucağını tapın. Sidney şəhərinin enliyini ikinci növbədə bilməliyik, verilib şərtdə 35 cənub enliyidir. 21 martda günəş ekvatorda zenitdə olur, o da 0 dərəcədir. b = 90 - y düsturuna görə 90 - 35 O da eləyir 55 dərəcə enliyi. Yəni burada 0-ı da yazmaq olar. Sadəcə olaraq 0 burada heç nəyi dəyişdirmir. Günəş şüalının düşmə bucağı 55 dərəcədir. Digərinə baxaq. Yay gündönümü günü Oslo şəhərinə 60 şimal enliyi. Günəş neçə dərəcə bucaq altında düşər? Oslo şəhərinin enliyi 60 şimal enliyidir. Burda düsturumuz bizə bəllidir. B = 90 - y - 23.5. Nəyə görə 23.5? Yar gün dönümü günündə günəş 23.5 şimal enliyində zenitdə olur. Verilənləri yerinə qoyuruqsa 90 - 60 enlik, baxın y enliyini bildirir, yni bizə verib 60 - yar gün dönümü günü 23.5. 60-dan 23.5-i çıxırıq, sonra isə 90-dan həmin aldığımız rəqəmi çıxırıq, cavab alınır 53.5 dərəcə. İndi isə növbəti məsələyə baxaq. 22 dekabrda Pekin şəhərinə 22 dekabrda Pekin şəhərinə e, günəşin düşmə bucağını müəyyən edin. Pekin şəhərinin enliyini verililib, 40 şimal enliyidir. Düsturumuz B = 90 - y + 23.5. Nəyə görə biz burada plus işarəsindən istifadə etdik? Çünki 22 dekabrda günəş 23.5 cənub enliyində olur aydındır. 23 onluq cənub enliyi, bu da şimal enliyi. Yani 1 şimal, 1 cənub. Onda toplanmalıdır. 90 - 40 40 22 e, dekabrında enliyini bura yazırıq et 40 + 23.5 sonra 90-dan çıxırıq, alınır cavab 26.5 dərəcə. Bir qayda olaraq bunu yadda saxlamaq lazımdır ki, əgər enliklə e, zenitdə olduğu məntəqə biri şimal, biri cənub olarsa, onda plus işarəsindən istifadə edirik, yəni toplayırıq. Növbəti məsələyə baxaq. Qış gündönümü günü 10 cənub enliyində günəş neçə dərəcə bucaq altında görünər? Düsturumuza baxaq be bərabərdir 90 - 23.5 - y. Nəyə görə çıxılsın oldu burada? Qış gündönümü günü 23.5 cənub eni, 10 cənub eni. İkisi də eyni yarımkür ədəddir. Onda 90 - 23.5 yerinə qoyuruq düsturda - 10. Bir-birindən də çıxıldıqda alınır cavab 76.5 dərəcə. Günəş 76.5 dərəcə bucaq altında görünür. İndi isə keçə növbəti məsələyə. Bakı şəhərinə 40 şimal enliyi. İlərzində maksimum və minimum, maksimum və minimum düşmə bucaqları arasındakı qalan fərqi müəyyən edin. Maksimum və e, maksimum düşmə bucağının düsturu da minimum düşmə bucağı da verilib. Sadəcə olaraq burada bilmək lazımdır ki, maksimum olduqda e, çıxılısından istifadə edirik, e, əgər minimumdursa toplayırıq. İndi verilənləri yerinə qoyuruq. 90 - 40, 90 - mötərizədə 40, Bakının enliyi sırasın 23.5 dərəcə. Cavab elədir 73.5. Minimum verilsə, o zaman toplanır. 40-la 73.5-i toplayırıq, sonra isə 90-dan çıxırıq. Bu da elədir 26.5. Sonra deyir, qalan fərqi müəyyən edin. Bir-birlərindən də çıxdıqda alınır cavab 47 dərəcə. Sadəcə olaraq burada bilmək lazımdır ki, maksimum dedikdə çıxırıq, minimum dedikdə isə toplayırıq. Ondan sonra həll edirik. Verilənləri yerinə qoyub həll edirik. Jakarta şəhəri ilə Kiev şəhəri arasında günəşin maksimum düşmə bucaqlarının fərqini tapın. Jakarta 6 cənub eni, Kiev 50 şimal eni. Bunların hər ikisində isə bizə maksimum düşmə bucaqlarını deyir. E, yəni maksimum düşmə bucaqları tapırıq, sonra isə fərqini tapırıq. Jakarta şəhərinin maksimum düşmə bucağı 90 dərəcə olur. Nəyə görə 90 dərəcə olur? Çünki 6 cənub eni 23.5 dərəcədən kiçikdir. Yəni 6 Cənubeni burdadır, 23.5 isə bundan aşağıdadır. Yəni nəticə olaraq 23.5-dən 6 Cənubeni kiçikdir. Kiev şəhərinə maksimum düşmə bucağı, maksimum düşmə bucağını tapdıqda b = 90 - g - 23.5. Verilənləri yerinə qoyuruq, nli 50 şimali, 50 - 23.5. Sonra da 90-dan çıxdıqda deyir 63.5. Biz bayaq dedik ki, Jakarta şəhərinə maksimum 90 dərəcə olur. 90 dərəcədən də 63.5 dərəcəni çıxırıq, çünki bizə fərqin soruşulur. Alınır cavab 26.5 dərəcə. Bu da yəqin ki, sizə aydın oldu. Günəş şüalarının yer səthinə düşmə bucağı reliefdən də asılıdır. Günəşin düşmə bucağı dağlı qərazilərdə ətraf düzənliklərdən fərqli olur. Bu aydın məsələdir. Hətta eyni dağın müxtəlif yamaclarda günəşdən fərqli miqdarda işıq və istilik alır. Şimal yarımkürəsində dağların cənub yamaclarına düşən Günəş şüalarının e, bucağı şimal yamaclarından daha böyük olur. Ona görə də cənub yamaclar daha çox istilik və işıq alır. Dağlıq ərazilərdə isə təbii komponentlər, əhalinin məscullaşması və təsərrüfatın ərazi təşkili yamacların istiqamətindən asılı olaraq fərqli olur. Günəş şüalarının düşmə bucağı yamacın meylliyindən də asılıdır. Bunu təyin etmək üçün məntəqənin günəşə görə mövqeyini, günəş şüalarının düşmə bucağını, yamacın istiqamətini və yamacın meylliyini bilmək lazımdır. Dağın yamacı cənuba baxırsa, günəş şüalarının düşmə bucağı ilə yamacın meyllik bucağı toplanır. Günəş məntəqədən cənubda olub yamac şimala baxırsa, günəşin düşmə bucağına yamacın meyllik bucağı çıxılır. Bu nə deməkdir? Əgər bir dağ şimal yarımkürəsində yerləşirsə, hə, Baxın, burada onu demək istirdim. Cənub yamaclarına düşən günəş şüalarının bucağı şimal yamaclarından daha böyük olur. Əgər bir dağdır, bunu burada çəkək. E, yəni təsəvvür eləyin ki, bu dağ şimal yarımkürəsində yerləşir. Aydındır? E, məsələn, 40 şimal enliyində yerləşir. E, zenitdə də olur 23.5. 23.5-dən e, 23.5 şimal eni yazaq bura. Yəni günəş buradan yuxarı gələ bilmir də, maksimum burada olur. Bu da hər hansısa bir dağda 40 şimal enliyində məsəl üçün yerləşir. Bu dağın, bu dağın cənub yamacı, şimal yamacına nisbətən bu şimaldır, bu da cənubdur. Cənub yamacı şimal yamacına nisbətən həmişə isti olur. Çünki bunun cənub cənubu tropikə baxır və həmişə də cənubdan istilik daha çoxdur. Amma şimal hissələri soyuq ərazilərə baxdığına görə və burada heç bir günəş zeniti olmadığına görə şimal ərazisi həmişə soyuq olur. Yəni bu cümlələrdə onu demək istəyirdi ki, cənuba cənuba baxan istiqaməti isti olur. Şimal istiqaməti isə soyuq olur. İndi isə keçək məsələyə. Meyilli məsələsidir. 50 şimal enliyində yerləşən dağın cənub cənub istiqamətə meyli 14 dərəcədir. 22 iyun günündə bu yamaçda günəş şüalarının düşmə bucağını hesablayın. Həlli bunun necədir? Verilən məntəqəyə 22 iyunda günəş şüalarının düşdüyü, düşdüyü bucağı B = 90 - y - 23.5. Düsturu ilə təyin edirlər. Yəni 22 iyunda 23.5 dərəcəli zenit doluşma enliyində 50 şimal enliyidir. 23.5 şimal enliyindən çıxırıq, sonra 90-dan çıxırıq. 90-dan çıxdıqda qalır 63.5 dərəcə. Günəş mənseqədən ikinci həlli. Günəş mənseqədən Cənubda olduğuna görə müəyyən edilmiş günəş şüralarının düşmə bucağı yamacın meyli ilə toplanır. Yəni 63.5-lə 14-ü toplayırıq, elə 77.5. Bunun digər e, digər yolu isə bundan ibarətdir ki, 50 şimal enliyidir, cənubi istiqaməti məsələn bu 50-dir. Cənubi istiqaməti e, meyli, yəni birinci olaraq onu deyək ki, 50-dən 14-ü çıxırsız, cənuba deyir. 50-dən 14-ü çıxırsınız. Sonra 22 iyun 23.5 şimal enliyi dedikdə düzdür. 23.5 şimal enliyi ilə 50 şimal enliyi eyni yarımkürədə yerləşir. O zaman 50-dən bu 14-ü çıxandan sonra 23.5-dən çıxırsınız. Nəticə olaraq 90-dan çıxırsınız. Bu daha qısa və daha rahat yoldur. Əgər yox 22-də məsələdir. 22 dekabr desəydi, o zaman toplayacaqdıq. Əgər 22 iyun deyirsə və ikisi də eyni yarımçı rəqəmdirsə çıxırıq. Bir daha deyirəm, 50-dən 14 çıxılır, sonra eyni yarımçı olduğuna görə 23.5 23.5 çıxılır. Sonra alınan rəqəm 90-dan alınan rəqəmi çıxırıq. Bu da olur bizim düşmə bucağımız. Bu daha qısa və daha rahat yoldur. Mən belə düşünürəm. Və sizə hansı rahat olarsa, o yoldan da istifadə edə bilərsiniz. İndi isə baxaq növbəti məsələyə. Qütb bulduzunun 60 dərəcə bucaq altında göründüyü məntəqə ilə 21 martda günəş şüalarının 20 dərəcə bucaq altında düşdüyü şimal enli yarəsində ən qısa məsafə 20 milyon miqyaslı xəritədə neçə santimetr olar? Qütb bulduzu 60 dərəcə bucaq altında görünürsə, bu elə 60 şimal enliyi deməkdir. 21 martda günəş şüalarının düşmə bucağı 20 dərəcə olan məntəqəni tapaq. O zaman hansı düsturdan istifadə eləyirik? H, -h = 90 - y +- z. Burda h-i verib, e, deməli günəş şüalarını verib 20 dərəcə. 20 dərəcə verilənləri yerinə qoyuruq. 90 - y. Burdan da tapırıq y y = 70 şimal enliyidir. Sonra qütb ulduzunun 60 dərəcə bucaq altında düşdüyü məntəqə ilə bu məntiq arasında 10 dərəcə fərq var. Biri 70-dir, biri 60-dır. Çıxdıq oldu 10 dərəcə fərq. Həqiqi məsafəni tapanda 10 dərəcəni vururuq 111 kilometrə, olar 1110 kilometr. Çətrəy həqiqi məsafəyə. Miqyasa da baxırıq ki, miqyasa baxırıq. Miqyas 20 milyondur. 5 sıfır siləndə qalır cavab 200 kilometr. 200 kilometr qalır. Xəritədəki məsafəni tapanda həqiqi məsafəni bölürük miqyasa. 1110-u bölürük 200-ə, eləyir cavab 5.55 santimetr. Cavabımız odur. 9-cuya baxaq. Qrafikdə ilərzində günorta vaxtı yaranan kölgənin uzunluqları verilən məntəqə sıxımda hansı rəqəmə aid edilə bilər? Birsən burada qrafigimizə baxmalıyıq, həm də yer kürəsində olan istiqamətlərə baxmalıyıq. Yəni hansı rəqəm uyğun gəlirsə, onu seçəcəyik. Kölgə 1 iyun və 10 deyək ki, kölgə görək ki, 22 iyunda böyükdür, düzdür? 22 iyunda böyükdür. 22 iyunda böyükdürsə, deməli bu 22 iyunundan uzaq bir məsafə olmalıdır. Yəni 22 iyunda şimal yarımkürələri olmaz. E, yəni cənub yarımkürələri olmalıdır. Çünki şimal yarımkürəsində kölgə o qədər çox olmazdı, az olardı. Çünki 23.5 şimal enliyində zenitdədir günəş. İndi isə izahını oxuyaq. Kölgə nə qədər böyükdürsə, deməli günəş o məntiqə daha kiçik bucaqla düşür. 21 mart və 23 sentyabr günü günəş ekvatorda zenitdə olduğu üçün ekvator üzərində yerləşən məntəqələrdə cisimlərin kölgəsi olmur. Baxın burada birdə olmayacaq. Ona görə də 1 bir çıxılır. 1 çıxdıq. Belə ki, sxemdə 21 mart və 23 sentyabr günü kölgənə 0 olmasa gö göstərilməyib. Cismin kölgəsi 22 ildə böyük olduğu üçün deməli günəş cənub yarımkürəsində zenitdədir. Çünki günəşin zenitdə olduğu enliklərdə cisimlərin kölgəsi kiçik olur. 3 və 4 bu baxımdan düzgün cavab ola bilməz. Sxemdə göründüyü kimi, mantiqədə cismin kölgəsi 23 sentyabr və 22 dekabr arası aylarda 0-a bərabər olur. Əgər cismin kölgəsi 0-a bərabər olarsa, deməli o mantiqədə günəş zenitdə olur. Əks halda kölgə heç vaxt 0-a bərabər ola bilməz. Məsələn, Bakıda heç zaman kölgə 0-a bərabər olmur. Çünki bizdə günəş zenitdə olmur. Bu baxımdan 5-ci də düzgün cavab sayılmır. Ona görə ki, bu bölgədə də günəş zenitdə olmur. Cavabımız beləliklə 2-dir. Yəni 22 iyunda maksimum kölgədir. Maksimum kölgədirsə günəş cənub yarımkürəsindədir. Cavab da o baxımdan eləyir 2. Ümid edirəm ki, bu da sizə aydın oldu. İndi isə 10-cu məsələyə baxaq. 23 sentyabrda günəş şüallarının 70 dərəcə bucaq altında düşdüyü bölgədən ekvatora qədər olan məsafə nə qədərdir? Düsturu tətbiq etsək, düstur h bərabərdir 90 - n enliy +- z düsturudur. 23 sentyabrda günəş ekvatorda zenitdə olduğu üçün zeniti 0 götürürük, 0 dərəcə. Verilənləri yerinə qoysaq, e, yəni e, günəş şüalan düşmə bucağı 70, h bərabərdir 70, zenit 0, o zaman enliyini tapırıq. 70-də bərabər eləyirik 90 - n enliy - 0-a, enliyini burdan tapırıq 20. 20 dərəcə enlikdən ekvatora qədər məsafədə 2220 kilometrdir. Yəni 20 dərəcəni vurduq 111-ə. Bu da elədir 2220 kilometr. Cavab 2220 kilometr. Ümid edirəm ki, məsələlər sizə aydın oldu. Əgər sualınız olarsa, bunu rəy bölməsində qeyd edə bilərsiniz. Əgər videonu bəyəndinizsə, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Sağ olun.